Ben Sabri Canan, Selman İskenderov adına 140 saat tam orta məktəbin 6 asim şagirdi Azar Şefiqə. Mübariz İbrahimov haqqında hazırlığım məlumat. Mübariz İbrahimov 1988-ci il fevralın 7-sində Biləsuvar rayonunun Ələbə kəndində anadan olmuşdur. Onun əsl rayonu Dəli kəndidir. O 1994-cü ildə ali məktəbə daxil olur. O 2005-ci ildə təhsilini başa vurur və hərbi xidmət çağırır. Hərbi xidmətdə elədiyi qəhrəmanlıq yaddaşlara qalmışdır. O, 18 iyun 2010-cu il tarixində gecə saat 23:30 radələrində Gizim Mübariz İbrahimov tək başına iki ordu arasındakı 1 kilometrlik mini alanın sahəni keçir. Ermənistan silahlı qüvvələrinin çox sayı əsgər və zabitini gözlənilmədən birinci həmlədə məhv edir. Sonra isə düşmənin öz silahlarını özünə qarşı istifadə edərək 5 saat onlarla təkbədə döyüşür. Düşmənin ağır işgəlinə məruz qoyur. Onların zəif cinahlarını üzə çıxarır. Azərbaycan döyüşçüsü səhər saatlarında qeyri-bərabər döyüşdə qəhrəmancasına şəhid olur. Atası Ağakərim İbrahimovun dediklərindən hadisənin səhər gün tezdən saat 5-6 arası mənə zəng edə gəldi. Soruşdular ki, oğlunuz evə gəlməyib ki, hətta bildirdilər ki, çoxlu saat götürür və ərazidən uzaqlaşıb. Dedim, mən oğlumu tanıyıram. Sərhədə tərəf gedin. Sonra da məktubu tapmışdılar. Məktubu belə yazırdı. Canım atam və ana, məndən sizə darıxmayın. İnşallah cənnətdə görüşəcəyik. Mənim üçün bol-bol dua edin. Vətənin dar günündə artıq ürəyim dözmür. Allah xatir bunu etməliyəm. Ən azından ürəyim sərinlik tapar. Şəhid olana dək bu şərəfsizlərin üzərinə gedəcəyəm. Şəhid olsam ağlamayın. Əksinə sevin ki, o mərtəbəyə yüksəldim. Allaha ibadətlərinizi dəqiq yerinə yetirin. Çoxlu sadaqa verin. Seyid nəvəsi olaraq bunu etməliyəm. Allah böyükdür. Vətən sağ olsun. Oğlunuz mübariz. Haqqınızı halal edin. Həmin ildə Azərbaycan Prezidenti İlham Əliyev Mübariz İbrahimova Azərbaycan Milli Qəhrəmanı adını ölümdən sonra verməsi barədə sərəncam imzalamışdır. Gizrə bu ad Azərbaycan Respublikasının müstəqilliyini və ərazinin bütövlüyünü qorunub saxlamasında müstəsna və xidmətində və göstəriş şərəfinə görə verilmişdir. Çəkdin yağların sinəsinə dağ, nərəndən titredi əsir Qarabağ, nədən qırılıyıq, ölüyük yasaq, bu dərddən kürəyib durdun mübariz, düşməyə köksündən vurdun mübariz. Qisasın yolunu öyrətdin bizə, mənfur iblisinə nifrətdin nizə, yağdan bu şərdən xilası gözə, dərdini ağırmış yurdun mübariz, düşməyə köksündən vurdun mübariz. Yetdin şəhidliyə şir ürəyinlə, mübarək bahadır pir ürəyinlə, ələşdiyi vuruşlu sir ürəyinlə, bu sirdən bir tarix qurdu mübariz, düşməni köksündən vurdu mübariz. Qalx ey vətən oğlu boyuna qurban, elinə, kökünə, soyuna qurban, heç vaxt olmayacaq toyuna qurban. Bağrından boylandı qurdu mübariz, düşməni köksündən vurdu mübariz.